Biz öz kadın olarak utanırız, hacalet çekirik küçelere düşmeyi. Ah biz küçelere düşersi insan değiliz. Bugünler harası gelir, ordu salırlar dalımızca ki sözünüzü susturmaqdan ötəri. Bastırın da. Biz de canada uyduraq, biz de öz evimizde rahat oturmaq istəyirik. Yenə mən qeyd edirəm, sonuncu dəfə qeyd edirəm. Əgər mənim həyat yoldaşım Zalov Cəfərin zərrə qədər günahı olsaydı, mən bugünləri səsimi başıma atıp məhkəmə qapısında o adiyyat orqanlara heç vaxt getməzdim. Qutarın, qutarın bu tamaşanızı. Vəliyevlər qutarsın bu oyunlarını. Xanlar Vəliyev vəzifədə oturub deyənə, indi bizimkilər orada çürüməlidir. Qutarın. Fevralın 10-da Bakı Ağır Cinayətlər Məhkəməsində Gəncə işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Məhkəmədə insident yaşanıb. Həbs edilən Mahir Əzizovun anası Məhbubə Əzizova deyir ki, məhkəmədə məhbusların halı da pisləşib. Bugünləri mən bütün ürəyim az qalır ki dayansın. Mənim oğluma bir şahid məktub göndərir. Olmayan şeyləri, qaqbut da güya ki, Yunus Səfərov haqqında mənim oğlum onunla söhbət edib, Yunusun nə iş görmələrini deyib, yalan, absur, hamısı. Oğlum özü hirsləndi, özü öz sözünü dedi, mən də öz sözümü deyirəm. Mahir o adamla dost olub. Sinif yoldaşı olub, bir sinifdə oxuyublar, dost olublar, ən yaxın dostlar. O hələ şey yaza bilməz, onu təhdid edirlər, yazdırırlar. Mənim uşağım da ona mənim görə... Mənim danışıq vaxtı da ailəsi də həmin evdə, ailəsi də həmin danışan günü, şey o bir gecə mənim dostu bularda qalıb, həyat yoldaşı da orada olub, o barədə söhbət olmayıb. Yunus Səfərov özü etiraf elədi ki, mən elə adam deyiləm ki, mən gördüyüm işi heç kimlə paylaşmamışam. Heç Mahir yanında, Mahirin yanında mən elə söhbətlər eləməmişəm ki. Mahir də gedib o dostunun yanında o söhbətlərə. Dostla gəlmir özü şahid deyə. Ancaq məktub göndəriblər. Ölkədən çıxdı da deyilir. Ya, o hansı ki ölkədən çıxa bilməz, ona görə ki, o ev dustaqlığıdır. O necə tam ucundan keçə bilməz. Yayınırlar. Gəl, verə bilmirlər, ifadə vermək istəmirlər. Yalancı şeyləri qoyurlar, mənim uşağım da orada əzildi, ürək xarab oldu. Mənim özüm az qala dərman atıb bu dəqiqə çıxış eləyirəm. Həbs edilən Cəfər Zalovun həyat yoldaşı Günay Zalova Kanal 13 məhkəmədə baş verənləri danışıb. Günlər şahidlər çıxış elədi. Yenə də yəni boş şahidlərdir, yəni əlaqəsi olmayan su idarəsinin işçisini gətirdilər. Biz hələ başa düşmürük ki, bu su idarəsinin işçisinin nə əlaqəsi var? Elmar Vəliyevi maşına qoyanda ayağını görüb. Ayağını görüb. Bu adam Elmar Vəliyevi vuranda görmüyüb axı. Cəmaətin vaxtını alırlar. Boş-boşuna yəni insanları şahid kimi gətiriblər bura. Cəfər Zalovla bağlı deməli İki şahid gelmişti. O həmin adamlardan biri Paşayev Rami. Yani bu insanın yazma kabiliyeti yoktu. 6. sinifə kimi təhsil alıb bu insan. Oxuma kabiliyeti yoktu. Yani buna verdiği ifadəni oxuyurlar. Deyir ki, mən belə ifadə verməmişəm. Sonra Həsənov Rauf ifadə verdi. İnsandan ifadə alıblar. Arada Cəfərlə də bağlı ifadələr salıblar ki, mədəni surətdə və imzalatdıblar. Sonra deməli iki dustaq gətirilmişdi. Biri Talib Göyüşov idi, Yunus Səfərovla əlaqəli. Yunus Səfərov İranda tanıyıb bu insan. Qeyd edir ki, yəni hərəmi Yunus Səfərov da müdafiə edib. O insan qeyd elədi ki, yəni hərəm müdafiəsində Yunus Səfərov olmuyor. Bayramov Pərviz gətirilmişdi Hamidlə bağlı. O insan da təzyiqlər altında ifadə aldığını qeyd elədi. Bu qədər. Yəni, bir də Yunus Səfərov Mahir Əzizovla bağlı şahidin ifadəsini oxuduqda etiraz elədi ki, mən heç kimə, yəni ümumiyyətlə mən azad insanam. Heç azad insan olaraq da heç bir vaxt, heç yerdə də işlətməmişəm ki, nə qanun çərçivəsində, nə qanunsuz olaraq ifadə işlətməmişəm ki, mən dini dövlət yaratmaq istəyirəm, şəriətlə idarə olunan dövlət yaratmaq istəyirəm. Bu ifadəni dövlət çevrilişinə cəhd eləmək istəyirəm. Heç bir kəsin yanında bu ifadəni işlətməmişəm. Elə həmçinin Mahirin yanında da. Bu qədər. Yəni məhkəmənin sonunda özünüz gördünüz də nə halda çıxdıq. Artıq əsəblər darama çəkilibdi. Yəni nə edəcəmi? Və Azərbaycanda biz elə bir orqan yoxdur ki, biz gedək və bizim səsimizi eşitsinlər. Bir il bundan, bir il yarım bundan qabaq öncə. Bizi ancaq çağırırdılar, hə, ifadə qeydiyyatı alırdılar və səlam. İndi xəstəliyi bəhanə eləyirlər bütün Azərbaycanda dövlət orqanlarında qəbul yoxdur. Bəs vətəndaş bunu məmur başa düşməlidir ki, vətəndaş sözünü kimə desin? Yaxşı, heç yerdə qəbul yoxdur və biz sözümüzü kimə çatdıraq? Bir ildir biz düşmüşük küçələrə. Bugünləri biz Amerika səfirliyinin önündə olduq və bizə deyilə bura niyə gəlmişsiniz? Axı biz
orqanlarına, adiyyat orqanlarına. Gedirik bizi eşitmirlər, bə biz səsimizi kimə çatdıraq? Bir məmur çıxmır ki qabağımıza. Ay ana, ay bacı, sizin dərdiniz nədir, sözünüz nədir? Gün kimi hamınıza aydındır ki, bu insanlar günahsız yeri həbs olunublar. Vuran şəxs günahını boynuna alır. Kim kimə salam verdi, tutublar əbabla. Kim kimlə çaycıda oturdu, durublar əbabla. Bu qədər haqsızlıq olmaz axı, bəsdirin də. Biz öz qadın olaraq utanırıq, xəcalət çəkirik küçələrə düşməyə. Axı biz küçələrə düşəsi insan deyilik. Bugünlər harasa gedirik, ordu salırlar dalımızca ki, sözünüzü susturmaqdan ötəri. Bəsdirin də. Biz də cana doyduq axı, biz də öz evimizdə rahat oturmaq istəyirik. Yenə mən qeyd edirəm, sonuncu dəfə qeyd edirəm. Əgər mənim həyat yoldaşım Zalov Cəfərin zərrə qədər günahı olsaydı, mən bu günləri səsimi başıma atıb məhkəmə qapısında o adiyyat orqanlara heç vaxt getməzdim. Qutarın, qutarın bu tamaşanızı. Vəliyevlər qutarsın bu oyunlarını. Xanlar Vəliyev vəzifədə oturub deyənə, indi bizimkilər orada çürüməlidir. Qutarın. İndi Xanlar Vəliyevə görə, Elmar Vəliyevə görə, məgər bu qədər icra başçısı tutulur, onlardan dəst çıxartmırsınız ki, bu Elmar Vəliyevin səhvi nəticəsində olan bir şeydir. Yunus Səfərov dəfələrlə qeyd elədi ki, mən Elmar Vəliyevi niyə vurmuşam? İndi Xanlar Elmar Vəliyevin qardaşı Xanlar Vəliyev vəzifədədir deyənə, bizim əzizlərimiz, bizim yaxınlarımız türmədə çürməlidir. Qutarın da, nə ilə istəyirsiniz bizə? Deyin, gedək prezident aparatının qabağında, qəst eləyək özümüzü, onda dayanacaqsınız. Biz oturmayacaq, onlar oradan çıxmayanacaq, susmayacaq. Hara lazımdır, gedəcəyik. Səfirliklər də olsa belə gedəcəyik. Azərbaycan orqanlarının yenə də qapılarını dağıdacaq. Amma susmayacaq. Heç vaxt susmayacaq. Nə edirsiniz, edir, susun, bizi susdura bilməyəcəksiniz. Onlar oradan çıxmayanacaq. Onlara bəraət verilməyanacaq, biz susmayacaq. Qutarın bizi. Bu oyunları qutarın. Bəsdən Azərbaycanda haqsızlıq, ədalət başa alıb gedir. Qadınları küçələrə salmışsınız. Nə eləmək istəyirsiniz? Kişiləri türməyə salsınız. Qadınları əxlaqsızlığa gəlirsiniz. Ay, hər ay peredatçı aparır. Sual verən var, biz o peredatçını haradan gətirirsiniz, aparırsınız. Nəyə qədər əxlaqsızlıqla məşğul olar? Siz bu dövlətə, bu dövlətin məmurlarını belə qadınlar yarıyır.